Türk hərbi bazasına hücum olub, şəhid və yaralılar var. Fərat Qalxan əməliyyatı ilə terrorçulardan təmizlənən Suriyanın Əlbab şəhərindəki Türkiyə hərbi bazasına hücum təşkil edilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, terror hücumunda bir əskər şəhid olub, dördü isə yaralanıb. Məlumata görə, Türkiyə Silahlı Qüvvələrinin nümayəndəliyinin yerləşdiyi baza bölgəsinə raket hücumu səhər saatlarında PKK və YPG-nin nəzarətindəki Mənbic bölgəsindən həyata keçirilib. Hücumdan sonra raket qurğularının atıldığı ərazi təhlükəsizlik qüvvələri tərəfindən atəşə tutulub. Bölgədə bir çox terrorçunun zərərsizləşdirildiyi və atışmaların davam etdiyi bildirilir.